Əziz dostlar, tamaşaçılar, axşamınız xeyir olsun. Moskvadayıq. Videolarımız davam edir və bu günləri sizə bu gözəl istirahat və əyləncə mərkəzini təqdim edəcəm. Moskvada Nagatinski rayonunda yerləşir. Adı isə Ostrov Miçdi. Ostrov Miçdi adlanır. Tərcüməsi Xəyallar, Arzular adası. Çox gözəl bir yerdir. Çox böyük bir yerdir. Buradan da baxanda baxın necə gözəl görsənir. Nağıllar aləmini xatırladır. Bura həm də bağlı yerdir. Avropanın ən böyük bağlı əyləncə mərkəzlərindən biri sayılır. Hektarlarla ərazisi var. İçərisi də çox gözəldir. Ərazisi də çox böyükdür. Hər şey ən yüksək səviyyədədir. Moskvada yerləşən Ostrov Miçdi, Xəyallar adası. İndi içəri də keçəcəyik, bərabər baxacaq. Ən hündür qülləsi 75 metr olmalıdır. Biraz içəri daxil olala məlumat verim. Sol və sağ tərəfdə belə hədiyyə qutuları var. Qəşəng yaraşıq verir buralara. Bunun Ostrov Miçdi, Xəyallar adası deyək də hər zaman Azərbaycanda. Buranın Xəyallar adasının tikintisinə 2016-cı ildə başlanılıb. Və haradasa deyəsən 2020-ci ildə səhv eləmirəm istifadəyə verilib. Baxın necə gözəldir. Və burada çox vaxt aparmadan ən yaxşısı içəri daxil olaq. İçəri buradan qat-qat gözəldir. Tam girişin önünə yaxınlaşdıq. Belə mozaik işləmələrdir önü. Sanki doğrudan da insan nağıllar aləminə düşür. Bəli, əziz dostlar, artıq içəri daxil olduq. Dediyim kimi, bura hər yer bağlı yerdir. Hava soyuqdur, ona görə bura gəlməyin yeri var. Uşaqlar üçün demək olar ki, bir yəni ən sevimli yerlərdən biridir. Çünki onlar üçün hər şey var burada. Ümumiyyətcə, məşhur restoranlar, kafelər, baxın burada yazılıb tema parklar, əyləncə park razviçeyni, konsert zalları, food court, hər şey var. Biz isə sağ tərəflə belə hərəkət eləyə baxaq. Burada əziz dostlar, içəridə indi göstərəcəm, qabaqda turniketlər var. Oradan o tərəfə artıq bilet alıb keçməlisiniz. Çünki orada onlarla, yüzlərlə atraksiyonlar var, böyüklər üçün çox maraqlı atraksiyonlar var və onların hamısı bileti öncədən almaq lazımdır. Aşağıda belə bir şəlalə var, qarderob oradadır. Orada da Ostrov Miçdi yazılıb. Tema park var, hamısı qabaqdadır. Oradan da bir nağıllar aləmini xatırladır bura. Şam ağacı, yeni il ab havası da Rusiyada həmişə davam eləyir, 2 ay, 3 ay. Qabaqda daha böyük şam ağacı var. Trattoria, İtalyan restoran. Bu, Bakıda Fəvvarələr meydanında da bu restoran var. Bowling. Bura balaca uşaqlar üçün əyləncə yeridir. Buranın girişi, bileti ayrıdır. Bunu göstərim sizə. Balaca uşaqlar üçündür. Orada çox böyük ərazidə uşaqları buraxırsınız. Ən az 1 saatlik bilet verilir və orada uşaqlar əylənirlər. Burası oyun aparatları. İkinci mərtəbəsi də var. Orada bowling. Xəyallar adasının ən maraqlı hissələri əlbəttə ki, qabaqdadır. Ərazi hektarlarlandır. Açıq ərazisi çaya çıxır. Arxa tərəfdə Moskva çayının sahilləri. Bu kompleksin açıq ərazisidir. Yayda orada birbaşa günəş şüaları alırlar. Yəni, əyləncələrin bir qismi yayda orada təşkil olunur. Yəni, doğrudan da çox böyük bir yerə gəlmişik.
da növbəti giriş çıxış. Hər tərəfdən giriş çıxışlar var. Bizim yaşadığımız Novoy Arbatdan bura taksi ilə hardasa 20 dəqiqə, 25 dəqiqəlik yol idi. Amma nəzərə alsaq ki, bugün 6-cı gündür. 6 bazar yollar boş olur Moskvada. Əgər tıxac olsaydı, yəni ara günlərdə çox çətin. Hər yer tıxac olur. Bəli, cürbəcür brend mağazalar, tanıdığınız brend mağazalar, restoranlar. Hamısı var burada. Eskalatordan food court'un olduğu əraziyə qalxacağıq. Sonra tezindən aşağı düşüb davam eləyərik. Bir də bura yuxarıdan baxaq. Fikir verin əziz dostlar. Ağaçlar, hovuz, körpü. Çox yaraşıqlı, gözəl, səviyyəli bir yerdir. Jarovnia restoran, grill bar. Hər yer insanı cəlb eləyir, hər yer işıqlar. Çox böyük bir şam ağacı. Və aşağı düşürəm. Əziz dostlar, baxın, bu turniketlərdən artıq bilet almaqla o tərəflərə daxil olursunuz. Və orada da möhtəşəm attraksiyonlar sizi gözləyir. Böyüklər üçün əsasən. İndi orada ümumi kassa olan yerə də bəlkə bir baxarıq. Təxmini qiymətləri göstərərəm sizə. Məncə çox şərhə ehtiyac yoxdur. Görüntülər hər şeyi deyir. Burada da Black Star Burger var. Timati'nin restoranı Novoy Arbat'ta da var. Geçen videolarımda oranı göstermiştim. Biraz danışmıştım o haqda. Ve bu da kassa. Tickets. El Patio. Çok büyük ayı heykeli. Elinde şar. Ayı ümumiyyətçi Rusya'nın simvoludur. O tərəfdə də yenə turniketlər, keçirsiniz atraksiyonlar olan tərəfə. Çayxana Nomiracin, Mahmudlarda da var 2 dənə, biz yaşadığımız Mahmudlarda 2 dənə çayxana nömrə 1 var. O əsasən Rusiyanın çox yerində var. Yenə də Arbatda da var, ən məşhur yerlərdə çayxana Nomiracin, çünki çox populyar bir set restoran. Buraya isə kassadır, biletlər satılır. Baxın burada. Televizorda bilet qiymətləri yazılır. Sovklüçino 3300 rubl. Express hot 6000. Yəni paketlər şəklində qiymətlər təklif olunur. Bu biraz mənə şeyi xatırlatdı. Yəni Antalya'da Land of Legends'i. Amma bura tam olaraq qapalıdır, ora isə tam olaraq açıq bir yerdir. İkisi arasında seçim eləməli olsam,
Əlbəttə açıq yer daha gözəldir, amma buradakı havanı nəzərə alsaq, bura hava su kimi lazımdır. Artıq saat 9-dur. Bura hər gün saat 12-dən axşam saat 12-yə qədər çalışır. Ostrovnikdi, Xəyallar Adasının çalışma saati. Axşam saat 10-a qədər. Mən bilirəm, bizi Moskvadan çox adamlar izləyir. Hamıya salamlar. Təşəkkürlər izlədikləri üçün. Və onlar yəqin ki, bu yerlərdə çox olublar. Olmayanlar da baxsalar görəcəklər ki, belə gözəl yerlər var. Ortada belə ara kəsmələr vasitəsilə kəsə yoluna buradan o başa, oradan bu başa rahat gedib gələ bilərsiniz. Buradakı mağazaların, restoranların quruluşu çox qəribədir, çox gözəldir və fərqlidir. Hamısı da görürsünüz ayrı-ayrı rənglərdə. Bir-birinə çox bənzəmirlər. Qırmızı, ağ, sarı. Bu da əlbəttə ki, yorucu olmur, maraqlı gəlir. Uşaqların da gözünə xoş gəlir, böyüklərin də. Burada da Yapon mətbəxi var. Da şəkil çəkdirmək üçün qəşəng yerdir. Belə, əziz dostlar, tam bir dövrə vurmuş oldum. Tam bir dövrə vurmuş oldum, amma balaca bir hissəni sizə göstərdim. Çünki əsas hissə tema parkların, atraksiyonların olduğu hissəyə keçmədim. Bizim uşaq balacadır, orada onluq bir şey yoxdur. Biz də çox belə şeyin həvəskarı olmadığımıza görə ora getmədik. Bizim yerimiz balaca, uşaqlar əylənən yerdir, uşaq orada oynayır. Mən də fürsətdən istifadə edib sizə video çəkirəm. Və yavaş-yavaş sağollaşmaq istəyirəm. İnşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun.